Liderim Şirvani xalqının xoşbəxt gələcəyi haqqında gözəl arzular bəsləyir və onu maariflənmiş və tərəqqi etmiş xalqlardan biri kimi görmək istəyir. Bu Həsən bəy Zərdabiyə göndərdiyi məktubda dünya görüşünün bu cəhətini ifadə edərək yazırdım. Günü gündən zəlil-üzar olduq, mühnət-i qüvvəyə düçar olduq. Bu qədər dərd kim olur hədis, buna bir ilmilik olur bayis. Bir bəladır bu dərdi nadanı ki onun ilm olubdur dərmanı. Dərdimizdir bu dərdi nadanlıq ki tutubdur bizi pərişanlıq. Bir padişah oldusa var, edibən sürət ilə əzmi şikar. Şəhərdən çıxdı ol fələk miqdar, oldu bir mərd-i bağbana düçar. Demirəm mən gedən təriq ilə get, əqli tut ol gözəl rəfiq ilə get. Sənə bürhan deyil təriqi pədər, gör nə yol getdi zadeyi Azər. Demirəm Rus ya müsəlman ol, hər nə olsan get əhli ürfan ol. Bir gün İskəndər rast bir növcəvanə gəldi səhər. Sərbühanə, üçüncü divanə, mənzili bir fəzaili viranə. Etdi divanəyə o şahı xitab, oldu divanə məsdü cavab.